Sponsorlar Min Bərəkət Halal Neymət, İlhım Ədviyat. Azərbaycan teleməkanda ən subyektiv toxuşu olan Elin Sözü başladı. Biz bugün həmrəlikdən danışacaq. Qarşıdan həmrəlik bayramı gəlir və belə bir sual qoyaq. Nə dərəcədə həmrəy ola bilirik, həmrəy olub nələri əldə eləmişik? Bir yekun vuraq həm ilin nəticələrinə, həm də bir müzakirə ilə ki, harda biz səhv buraxmışıq. Yoxsa biz elə hamısını düz eləyirik. İnkişaf olan yerdə, iş olan yerdə əlbəttə ki, müxtəlif fikirlər də olacaq. Bax burada, həmrəlik məsələsini müzakirə edək, qonaqları təqdim edeyim. Əziz Rəhbərli Milli Məclisin deputatı, Azərbaycan Qaçqınlar Cəmiyyətinin və Qərbi Azərbaycan İcmasının sədri. Məlahət İbrahim qızı, Milli Məclisin deputatı, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri müavini. Jalə Əliyeva, Milli Məclisin deputatı, Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsinin sədri müavini. Cavanşir Feyziyev, Milli Məclisin deputatı. Musa Qasımlı, Milli Məclisin deputatı, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, professor. Sevil Mikaylova, Milli Məclisin deputatı. Hər biriniz xoş gəlibsiz. Əgər icazə verirsiniz, biz Musa müəllimdən başlayaq. Bir arayış. Nə dərəcədə həmrəy ola bildik 2021-ci ildə və nələr əldə etdik həmrəyliklə? Biz 2020-ci ildə Cənab Prezidentimizin rəhbərliyi altında bir millət olaraq bir yerə toplandıq özümüzün 30 ildə qarşıya qoyduğumuz məqsədə nail olduq. 30 ildə bizim bircə hədəfimiz var idi. Dövlət qurulsun, dövlət möhkəmləndirilsin və işğalda olan torpaqlar azad edilsin. 30 ildə bunu ancaq biz Cənab Prezidentimizin rəhbərliyi altında birliyimiz hesabına əldə elədik. Yəni həmrəy ola bildik. Bu bir mənalıdır. 2021-ci ildə mənim düşüncəmə görə bu birlik daha da genişləndi. Təkcə Azərbaycan coğrafi siyasi sərhədlərini deyil, Türk dünyasını və haqq ədaləti müdafiə edən insanların birliyi oldu. Onun da başında Cənab Prezidentimiz dayandı. Nə üçün? Cənab Prezidentimizə Türk dünyasının Ali Ordeninin verilməsi bu birliyin nümunəsi idi. Allah bütün insanları fərqli yaradı. Heç zaman ola bilməz ki, bütün insanların hamısı yaranışdan olan eyni cür düşünsün. Bu mümkün deyil. Amma bəlli məsələlərdə, milli və dövlət maraqlarında insanlar eyni nöqtəyə vurmalıdırlar. Biz 2021-ci ildə də buna nail olduq. Çox sadə bir misal söyləyirəm. Biz müharibədən çıxmışıq, böyük məsrəflər gedib, müharibənin aparılmasının hər günü məsrəfdir. Amma qısa müddət ərzində Şuşada, Ağdamda, Zəngilanda görülən işlər, Füzulda hava limanının istifadəyə verilməsi, Kəlbəcər, Laçında hava limanının təməlinin qoyulması, Zəngilanda dəmir yolları, digər infrastruktur layihələr bu nəyi göstərir? Bu həm dövlətimizin, millətimizin birliyinə yönələn vahid, aydın, konkret strateji xəttinin olduğunu göstərir və bunun da təməlini Ulu Öndər Heydər Əliyev qoydu. Mən biraz istərsiz bir tarixə ekskurs eləyim. Baxın, bizim dünya Azərbaycanlarının birliyinin formalaşmasına gedən yol çox uzun olub. İlk dəfə bizim mühazirətimiz yaranıb 1920-ci il aprel işğalından sonra. Azərbaycanlılar əsasən qonşu ölkələrdə formalaşmışdı. Çünki düşünürdülər ki, işğala tez son qoyula bilər, müstəqillik bərpa oluna bilər. Həm də Avropada dini inancları icra eləməkdən ötürü yer yox idi. Yəni biz, məscidlər yox idi. Təqribən o dövrdə 300 məscid var idi bütün Avropada. Bütün Avropa. İndi isə ardasa 5000-ə yaxındır. Sonra növbəti mərhələ 2-ci Dünya Müharibəsidir. 2-ci Dünya Müharibəsində Stalin represiyalarından qorxub gəlməyənlər oldu. Cəmiyyətlər yaratdılar, artıq Avropada var idilər və Dünya Müharibəsindən sonra bir çoxu Türkiyədə soyuq müharibə illərində qayıtdı. Bunun ilk addımı atılıb Ulu Öndər Heydər Əliyev tərəfindən. Mən sizə bəzi arxiv sənədlərini söyləyim, sonra yoldaşlar davam eləsinlər, yəni görün necə gəlir. İlk dəfə olaraq Ulu Öndər Heydər Əliyev Vətən Cəmiyyətinin yaradılması təşəbbüsü ilə çıxış eləyib. O dövrdə
Vətən cəmiyyətinin yaradı. Odlar Yurdu qəzeti 3 ərfə qrafikə yansıdır. O sonraki dövrdə mən sadəcə fikir verin. Ulu Öndərin tapşırığı ilə bizim Azərbaycan SSR Dövlət Təhlükəsizliyi Komitəsinin sədri Krasilnikovun bir arayışı var. Xaricdə yaşayan Azərbaycanlıların sayı barədə. Orada konkret yazılır. Almaniyada, Amerika Birləşmiş Ştatları, Türkiyədə, İsveçdə və digər ölkələrdə nə qədərdir? Heydər Əliyevin bu məsələyə baxışı necə idi? Və həmin baxışı bugün də dövlət başçımız davam elətdirir. Yəni biz bir 50 illik tariximizi müqayisə eləyəndə bir varisliyi görürük. Heydər Əliyev deyirdi ki, hansı sistemdə olmasından asılı olmayaraq Azərbaycanlılar antisovet təbliğatda iştirak eləməsinlər, sovet sistemi şəraitində Azərbaycanın inkişafını gəlib görsünlər. Moskvaya məktub yazmışdı, Moskvada iki fərqli fikir var idi bununla bağlı. Yəni bizim bilməyimiz lazımdır bununla. Arxivlərdə bu sənədləri var. Biri SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin sədri Yuri Andropovun baxışı idi. Obrusu SSRİ Xarici İşlər Naziri Andrey Gromykonun baxışı idi. Andropov Heydər Əliyevin fikrini müdafiə eləyirdi. İstəyirdilər ki, xaricdəki azərbaycanlılar gəlsinlər, görsünlər, antisovet təbliğatda iştirak eləməsinlər. O dövrdə psixoloji müharibə gedirdi, bütün sahələrdən vururdular. Gromyko isə belə hesab eləyirdi. Bu da çox həssas məsələdir. Deyirdi ki, xaricdəki azərbaycanlıların əgər vətən cəmiyyəti yaradılarsa, İranda azərbaycanlılar yaşayır, öz torpaqlarında İran narazı olar. Çünki o dövrdə İran-Amerika, Sovet İttifaqı münasibətlərində böyük problemlər var idi. Və bu xəttə, baxın, Gromykonun mövqeyi qalib gəldi. Vətən cəmiyyəti yaradılmadı. Amma Heydər Əliyev neynədi? Xarici ölkələrlə dostluq mədəni əlaqələr cəmiyyətinin nəzdində xaricdə yaşayan həmvətənlərlə şöbə yaradıldı və Mərkəzi Komitənin bürosunun ayrıca qərarı qəbul edildi. Bu çox vacibdir ki, xaricdəki həmvətənlər dəvət edilsin, o dövrdə çoxlu misallar gətirmək olar. Və bir də yadıza gəlirsəm, Şuşa azad olunanda, Fəxri Xiyabanda cənab prezidentimiz bir söz dedi. Dedi, gözünüz aydın olsun, dünya azərbaycanlıları, yəni Şuşanın azad edilməsi təkcə Azərbaycan vətəndaşlarının gözünün aydın olması deyildi. Dünya azərbaycanlılarının gözünün aydın olması idi və 2001-ci ildə noyabrın 9-unda Dövlət Bayrağı günündə indiki Heydər Əliyev sarayında Azərbaycanlıların, dünya azərbaycanlılarının birinci qurultayı keçirildi. Nə üçün məhz noyabrın 9-unda hamını bir bayraq altında birləşdirmək? Bugün bizim hamımızın bir bayrağı, tək dövlətimiz, tək vətənimiz, tək dövlətimiz, tək torpağımız, tək ölkəmiz var. O da Azərbaycandır. Çox sağ olun. Çox maraqlı bir ekskurs idi və bu çox vacib idi. Cavanşir müəllim, nəyi səhv eləyirik və nələri eləməməliyik? Mikrofonu götürün. Çünki xarici ölkələrdə olursunuz və oradakı abu havanı da bilirsiniz. Buyurun. Ümumiyyətlə, həmrəlik anlayışına biz əvvəlcə özümüz üçün bir aydınlıq gətirək. Həmrəlik bəncə daha çox situativ hadisədir. Yəni, ömür boyu, əsrlər boyu kimlərinsə həmişə həmrəy ola bilməz. Biz Sovet dövründə zəhmətkeşlərin həmrəylik bayramı adlı bir tarix qeyd olunurdu mayın 1-də. Bu, əlbəttə, həmrəyliklə heç bir əlaqəsi olmayan bir hadisə idi. Əslində, bu daha çox həmrəng olmaq idi, nəinki həmrəy olmaq. Yəni, hamı Sovet vətəndaşlarıdır, hamı zəhmətkeşlərdir və həmin günü hamı niyə görəsə nümayiş eləyirdilər. Və bu ideologiya özü aydın olmadığı üçün insanlara, ona görə mən belə təsəvvür edirəm, özüm də yaxşı xatırlayıram və əminəm ki, həmin dövrdə yaşayan, 1 may nümayişinə gedən insanlar əslində həmrəylik haqqında nə düşünürdülər, nə də onu anlayırdılar. Sadəcə bu bir əmr şəklində göstəriş idi və getməli idilər. Amma biz müstəqillik dövründə həmrəylik sözü və anlayışı daha çox bizim leksikamıza daxil oldu və daha aydın təsəvvür yaranmağa başladı. Çünki yollar haçalandı, fikirlər haçalandı, pluralist cəmiyyət yarandı
Ve bayağı Musa Malum'un dediği gibi insanlar çok farklıydılar ve farklı da düşünürler, farklı da hareket edirlər. Demek hemreliği farklılık şeraitinde, hemreliği müşahide etmek için başka nelerse lazımdı. Bu başka nelerse ne olabilir? Bu bir ideya olabilir, bu bir ideoloji olabilir. Bu hansısa deyək ki, bir qeyradi fövqaladı vəziyyət ola bilər. Məsələn, torpaqların işğalı kimi, müharibə kimi, inqilab kimi fövqaladı hadisələr insanları həmrəyləşdirə bilir. Və bu baxımdan bizim son 30 illik müstəqillik tariximiz doğrudan da əsl həmrəyliyin üzə çıxması, təzahür etməsi tarixi idi. Və bu həmrəyliyin biz necə ilk illərdən başlayaraq addım addım yarandığını 30 il ərzində mükəmməlləşdiyinin şahidi olduq. Və bunun həmrəyliyimizin ən pik nöqtəsi əlbəttə keçən ilki Vətən müharibəsi dövründə. İqtidarlı, müxalifətli, Azərbaycanda yaşayan dünyanın bütün xarici Azərbaycandan ilk dəfə idi ki, belə müteşəkkil şəkildə bəli, bu məqsəddə bu addımın atılması daha həmrəy idi. Həmrəylik sözünün ümumiyyətlə leksik mənasına geçsək, bu bizim dilin sözü deyil, alınma sözdür. Ona görə həmrəylik sözü əslində o hissi ifadə eləmir tamamilə. Latın əsrli ölkələrin, dillərin sözündə həmrəylik solidarity sözüdür. Yəni solid, möhkəm, bərk deməkdir. Yəni həmrəylik əslində o möhkəmliyi, o monolit birliyi ifadə eləyir deyə bilərik. Və cəmiyyətdə belə bir birliyi, belə bir monolit gücü əldə eləmək daimi olmur. O vaxtaşırı hansısa hadisələrin fonunda başlayır. Situasiyalar zamanı üzə çıxır. Və amma həmrəyliyin bir ritual şəklində, bayram şəklində ilbəil qeyd edilməsi bunu yaddaşlarda saxlayır və insanları həmişə bu həmrəyliyə köklüyür. Keçən il Azərbaycan tarixində baş vermiş hadisələr, bayaq dediyimiz kimi həmrəyliyin pik xəttini, pik nöqtəsini yetişdirdi. Amma qarşıda nə qədər ki, ümumxalq, deyək, maraq kəsb edən məsələlər varsa, o qədər biz həmrəy olacaq. Nə qədər ki, fərqli mövzular ətrafında fərqli fikirlər də səslənəcək, bəli, qrup şəklində yenə də həmrəylik mövcud olacaq. Həmişə mövcud olacaq, amma vaxtaşırı bu ümumi əhəmiyyət kəsb edəcək və zaman zaman Cancım, bir məsələ var və bunu mütləq deyək. Mən elə-belə soruşmadım ki, artıq dünya dəyişib və bu dəyişən dünyanın dili də başqadır. Dünyanın hər bir yerinə səfərlənmiş azərbaycanlılar çox rahat şəkildə bizi mədəniyyəti, tarixi, mətbuatı izləyə bilir. Biz nə dərəcədə həmrəyliyi təbliğ edirik? Peki, Cəlil xanım, bax burada Musa müəllim söylədi, o vaxtı Yazıçılar İttifaqının Güney Azərbaycan şöbəsi, Qobustan jurnalının iki hissədə çıxması və s. bugünə hesablanmış bir belə deyək, mesajlar idi. Daha dəqiq desək, böyük hadisələr idi. Baxın, mən indi dedim, mədəniyyət, televiziya, kino, ümumiyyətlə, bax, bu mühit izlənilir. Biz nələri eləməliyik ki, həmrəli hiss olunsun və təbliğ olunsun? Bilirsiniz, biz bugün həmrəliyimiz haqqında danışırıq. Əlbəttə ki, bu yolda əldə etdiyimiz uğurlarımızdan danışırıq. Eyni zamanda daha nələr etməliyik ki, daha həmrəy olaq. Mən həmrəyliyimiz haqqında danışarkən birinci növbədə sizin sualınıza cavab verməzdən əvvəl bizim həmrəyliyimizə gedən yolda əhəmiyyətli dönüm nöqtələrinin bir neçəsini mütləq burada qeyd etmək istəyirəm. Xüsusilə də müstəqillik dövründə təbii ki. Müstəqilliyi əldə etdiyimiz ilk zamanlarda bəri Azərbaycanın belə deyək ki, böyük problemlərlə qarşılaşdığı bir zamanda, olum-qalım mübarizəsi apardığı bir zamanda, 20 yanvar hadisələrini bir anlıq xatırlamaq və xatırlatmaq istəyirəm. Həmin gün səhər tezdən Moskvada, SSR-nin paytaxtında, Azərbaycanın daimi nümayəndəliyinin qarşısında toplanan yüzlərlə insan və bu insanlara bir yol göstərən qismində Ulu Öndər Heydər Əliyevin həmin toplantıda iştirak etməsi və Azərbaycanın haqq səsini dünyaya tanıtması. Onun ətrafına toplanan, biraz əvvəl söylədiyim kimi, yüzlərlə insan elə həmin gün
bu fikirlerle ve baş veren hadiselere etiraz əlaməti olarak həmrəyliklerini ifade etmek için gelmiştiler. Bəli, Azerbaycanlıların müstəqil Azerbaycan uğrunda mübarizəsi istiqamətində atılan addımlardan biri kimi qiymətləndirilməlidir həmin gün. Daha sonraki dövrlərdə ölkəmizin qarşılaşdığı haqsız mübarizənin haksız mücadilə, karşılaştığı haksız müharibə, sürüklendiği müharibədə her bir zaman hak sözünün çatdırılmasında yenə də her bir vətəndaşımız, xalqımızın her bir nümayəndəsi dövlətinin, ölkəsinin yanında oldu, həmrəyliyini nümayiş etdirdi. Sponsorlar Min Bərəkət Halal Neymət, İlhım Ədviyat. Sponsorlar Min Bərəkət Halal Neymət, İlhım Ədviyat. Səhliyalı firma mağazası, Min Bərəkət Halal Neymət və Səhliyalı brendinə aid olan məhsulların satıldığı bir məkan. Min Bərəkət Halal Neymət adı ilə tanıdığımız məhsulların burada çeşidləri var. Səhliyalı firma mağazasında Ruski Vkus, Səhliyalı adı ilə satılan klassik kalbasa dadları çeşidləri ilə tanış ola bilərsiniz. Min Bərəkət Halal Neymətin süd məhsullarında burada Səhliyalı firma mağazasında əldə edə bilərsiniz. Çox fərqli çeşidlər var, bir-birindən fərqli dadlı, ən əsası keyfiyyətli və halal. Min Bərəkət Dadlı Neymətin məhsullarını da sizə təqdim edirlər. ...1991-ci ildə yenə də tarixi xatırladacağım. 16 dekabr tarixində, demək olar ki, bundan tam 30 il əvvəl yenə də Ulu Öndərin rəhbərliyi ilə Naxçıvan Ali Məclisində ilk dəfə həmrəylik gününün keçirilməsi, qeyd edilməsi haqqında qərar qəbul edildi. Bu zamanda xalq öz həmrəyliyini, öz dəstəyini nümayiş etdirdi. Və ötən illər ərzində, 30 illik müstəqilliyimiz ərzində Azərbaycan üçün taliyə yüklü bütün məsələlərin, məsələlərlə bağlı verilən qərarlarda, dövlətimizin verdiyi, rəhbərimizin verdiyi qərarların hər birində xalq dövlətinin yanında oldu. Xalq yekdillik nümayiş etdirdi. Düşünürəm ki, bu elə böyük bir həmrəylik nümayişidir. Və gəlirəm yeni başa vurduğumuz 44 günlük şanlı müharibəmizə, uğurumuza. Düşünürəm ki, artıq uğurun belə deyək ki, bir disturu kimi qəbul edilən bir deyim var. Xalq, ordu, dövlət birliyi. Xalq, ordu, dövlət həmrəyliyi. Bəli, biz həmin günlərdə elə bir birlik, elə bir vəhdət, elə bir həmrəylik nümayiş etdirdik ki, bütün dünyaya, ki biz yəni həmin günlərdə müharibənin bütün belə deyək ki uğurlu taktikası və strategiyası ilə bərabər eyni zamanda xalqın həmrəyliyini nümayiş etdirdik və bu həmrəylik sayəsində də bir mənalı olaraq deyə bilərik ki biz böyük bir zəfərimizə imza attıq, böyük uğurumuza imza attıq. Və bu illər ərzində biz əlbəttə ki həmrəyliyimizi eyni zamanda mədəniyyət, sizin söylədiyiniz kimi sənət aləmində də nümayiş etdirərək Azərbaycan xalqının incilərini, Azərbaycan xalqının sərvəti olan milli xəzinəmizi, mədəni xəzinəmizi dünyaya tanıda bildik. Yenə də həm ölkə daxilində, həm də ölkə xaricində Azərbaycanlıların birlikdəliyi sayəsində bugün ölkənin xaricində demək olar ki, bütün ölkələrdə elə bir ölkə yoxdur ki, bugün dünya ölkəsi orada Azərbaycan diasporası, Azərbaycan lobi təşkilatları fəaliyyət göstərməsin. Bu təşkilatlar vətənlə böyük bir əlaqədədirlər, böyük bir, belə deyim ki, onlarla əməkdaşlıq edirik biz və mən yenə də bir daha tarixə qayıtmaq istəyirəm. Dünya Azərbaycanlılarının birinci həmrəyliyi gününün yenə də Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə
keçirilməsi, həmrəylik qurultayının, üzr istəyirəm, Dünya Azərbaycanlılarının birinci qurultayının keçirilməsi Azərbaycanda Azərbaycanlıları bir daha sanki vətənə qaytardı. Bir daha onlar arxalarında Azərbaycan adlı böyük bir vətənin, böyük bir dövlətin olduğunu hiss etdilər. Və bugün dünyaya səpələnən Azərbaycanlılar mədəniyyətimizin təbliğində, tariximizin təbliğində, milli sərvətlərimizin təbliğində əlbəttə ki, böyük fədakarlıqlar göstərirlər. Biz onların zəhmətini mütləq qiymətləndirməliyik və onların Azərbaycan haqqında verdikləri düzgün informasiya sayəsində bugün Azərbaycan haqqında dəqiq məlumatları dünya xalqları, dünya insanı da almış olur və biz bu əməyi, bu zəhməti bu həmrəylik günlərində mütləq qiymətləndirib onların qiymətini verməliyik. Çox sağ olun, Zəhra xanım. Çox gözəl bir yanaşma oldu. Mənət xanım, istəyirəm bir sual verim və bu son ayların, son günlərin hadisələri bizi çox fərqli bir Azərbaycanda yaşadığımızı hiss elətdirir. Nədir? Bax, bu mahiyyəti, bunun fəlsəfəsi, bunun siyasi tərəfi əlbəttə ki və bizim bu qürurlanmağımızın, sevincimizin kökündə sizində nə durur? Çox sağ olun. Mən əvvəlcə elə o həmrəlik məsələsinə toxunmaq istəyirəm ki, həm elə Cavanşir müəllimlə Jale xanımın fikirləri mənim də demək olar ki, çox fikirlərlə eyni, daha doğrusu həmrəyik deyəkdim belə. Əslində həmrəyik bəli, biz çünki 31 dekabr Dünya Azərbaycanlılarının həmrəlik günə rəfəsində, ona görə sözsüz bu fikirdən kənara çıxa bilmərik. Və həqiqətən də bu həmrəlik ifadəsi elə Cavanşir müəllim qeyd etdiyi kimi Sovet dövründə əhalinin, xalqın, daha doğrusu xalqın, toplumun əksəriyyətinin, mütləq əksəriyyətinin vahid bir amalda razı olduğu, yəni ortaq fikirdə olduğu bir necə deyirlər, şəmsi altında toplaşması deməkdir. Və bu da qeyd edildiyi kimi həqiqətən situativdir. Yəni davamlı hər gün həmrəlik belə bir şey yoxdur. Yəni düzdür, məsələn bizim cəmiyyətimizdə həqiqətən də artıq vətəndaş həmrəliyi tam formalaşıb, tam bərqərar olubdur. Biz bunu etiraf eləməliyik və qeyd etməliyik. Bunun da səbəbi sözsüz ki, ölkəmizdə 93-cü ildən Ulu Öndərin başladığı siyasət və 2003-dən isə möhtərəm prezidentimizin apardığı ümumxalq marağını ifadə edən siyasətə görədir. Və bu həmrəliyin də həqiqətən də pik nöqtəsi, yəni müsbət mənada, yəni biz o həmrəliyi Jale xanım da qeyd etdiyi kimi 90-cı illərdə, yəni müstəqilliyin ilk illərində gördük, 20 yanvar faciəsində elə müstəqilliyin qazanılması 87-dən 88-dən başlayaraq o xalq hərəkatı, o ən böyük xalqımızın həmrəliyidir. Amma mən bir məsələni demək istəyirəm ki, o bizim o xalqımızın həmrəlik göstərdiyi həmin müstəqilliyin ilk illərində çox acı yaşaya-yaşaya biz həmrəlik göstərirdik. Amma o bizi hansı amal uğrunda gedirdi? Hansı amal bizi birləşdirirdi? O çox təəssüf ki, o amal uğrunda apardığımız mübarizədə çox acılar yaşadıq. Nəinki 20 yanvar, biz Xocalı faciəsində də həmin həmrəlik xalq ayaq üstə idi, həmrəy idi, amma acılar yaşayırdıq. Amma o illərdəki, yəni 30 ilin tarixindəki həmrəliyə, belə həmrəlik rakusundan baxanda görürük ki, bizim son illərdəki həmrəliyimiz, mən deyərdim ki, o insanın, yəni bütövlükdə xalqda, tibb elmində, mən həkiməm onu mütləq deməliyəm, o ən çox yüksək adrenalinin ifraz olunduğu belə deyərdim. Sevinç o qədər yüksəkdir. İnsanlar o sevincini, yəni o keçən 44 günü vətən müharibəsində o qazandığımız hər gün, o su qovşandan başlamış bölgələr azad etdikcə, xalqın bəzən küçələrdə biz hamımız şahid olmuşuq. Məsələn, mən professor var idi, çox hörmət elədiyim, axsaqqal bir adam, küçədə oynayırdı bu adam. Çünki vətəni, özü də deyirdi ki, babalarımın, atamın məzarını qoyub gəlmişəm, evladımın məzarını qoyub gəlmişəm. Yəni, insan sanki öz iradəsinin o şuurlu olaraq, necə deyirlər, özünü ifadə etmək, yəni qeyri-iradi deyirlər də, məhkəmə təbəbətində bəzən buna anlaqsız vəziyyətdə deyirlər. Yəni, o qədər sevinç bəxş olunmuşdu xalqa, insana. Nəinki bu keçən ilki 44 günlü vətən müharibəsinin qazandığı nailiyyətlər bizi, Azərbaycan xalqını yox, Türk-Azərbaycanı, bütövlükdə Türk dünyasını düzdür, etiraf eləməliyik ki, Türk dünyasının bəzi ölkələri o sevinci, qorxudan ifadə müəyyən
problemlere göre ifade edebilmirdi. Ama bütövlükte Türkiye ve Azerbaycan'ı hemre etmişti. Dünya Azerbaycanlıları ve Türkleri hemre etmişti. Möhterem Prezidentimizin tarihi, Cenab-ı İlham Əliyevin tarihi bir sözü var. Bu ilk defa Gülistan'da Türkiye ve Azerbaycan diasporunun kurultayında. Onda Recep Tayyip Erdoğan da iştirak edirdi, möhtərəm prezidentimiz de iştirak edirdi. Onun bir tarixi sözü vardı ki, həqiqətən o getdikcə o tarixi söz, Rale xanım demiş, o düstur getdikcə daha da aktuallaşır ki, bir millətin iki diaspora ola bilməz. Yəni bu keçən ilki o həmrəli və bugün bu ilki qazandığımız nailiyyətlər bizim Türkiyə və Azərbaycanı, bütövlükdə dünya türklərini və azərbaycanlıları həmrəli, o sevinç həmrəli altındayıq. Biz bugün o qurur həmrəli altındayıq. Biz məğrurluq həmrəli, şərəf ləyaqət həmrəliyindədir və bu il başlayandan eləcə də mən bunu mütləq deməyə özümə borc verirəm. Çünki Brüsseldə, hətta Brüssel samitində belə bu vurgulandı ve Charles Michel'inle görüşte, eləcə də NATO'nun baş katibinin görüşünde de vurgulandı o bəyanatlarda. Yanvar 2021-ci il, səhvləmirəmsə 10 yanvar, yoxsa 8 yanvar Soçi Moskva görüşü, 11 yanvar, bəli, Cənab Prezidentin, Paşinyanın ve Rusya Federasiyasının, Rusiyanın Prezidenti Putin'in kabul ettiği bəyanamə, eləcə də 2020-ci ildəki 10 noyabr, yəni o referans istinad olundu o. Yəni bu göstərir ki, və hər iki sənəddə də Azərbaycan xalqının marağını ifadə edən, yəni bizim o qələbəmizin gələcək qarantı olan maddələrin hamısı orada öz etiva olunurdu, öz əksini tapırdı. Və ondan sonra da necə deyirlər, Soçi görüşməsində də cənab prezident, yəni neçə bu müharibədən bugünə qədər nələri xalqa deyirdi, bizim tələbimiz nədir, bizim iddiamız nədir, bizim bu işğala son qoymağımız, gələcəkdə Ermənistan-Azərbaycanın münasibətlərinin normallaşmasında, bölgədə yeni reallıqların inkişafı, o Azərbaycanın, əsl Azərbaycanın cənab prezidentin təşəbbüsü ilə və Erdoğanın da dəstəyi ilə olan bu məsələ də Soçi görüşündə də, yəni bu bir daha özünün cənab prezident nə deyirdisə də Putin də həmin o söz təsdiq etdi və nəhayət bu necə deyirlər, böyük bir qələbə, yəni bu bizim hamımızı, ölkədə bugün 50-yə yaxın siyasi partiya, bütün cəmiyyət, bütün təbəqələr, bütün qeyri-hökumət təşkilatları olsun, yaşından asılı olmayaraq, tutduğu mənşədən, mövqədən asılı olmayaraq, hər kəs bunun, bu belə bir uğurun altında həmrəy olubdur və Brüsseldə isə, Brüsseldəki qazandığımız zəfər isə hesab edirəm ki, keçən ilki o zəfərin əbədiləşməsinə bir möhür vurdu. Bütün görüşlərdə, həm ikili görüşlər, yəni ki, ikili görüşündən cənab prezidentlə Paşinyanın təpətək görüşündəki o sızan mesajlar, eləcə də ki, sonra şərq tərəfdaşlığı dövlət başçılarının görüşündə hər bir şey möhtərəm prezidentimizin o qazandırdığı rəhbərliyi ilə Müzəffər Ali Başkomandanımızın bu xalqımızın 30 illik işğalına son qoyub, amma 200 illik erməni məkiri və onları dəstəkləyən qüvvələr üzərində necə deyirlər, zəfərin necə deyirlər, rəsmiləşməsi idi, beynəlxalq səviyyədə rəsmiləşməsi idi ki, və bu da Brüssel, təbii ki, Brüssel uğuru, Brüssel müvəffəqiyyəti də Azərbaycan xalqını bundan sonra da nəinki situativ həmrəy edəcəkdir, davamlı olaraq, yəni bir davamlı bir həmrəy, bir xalq kimi, ictimaiyyət kimi, cəmiyyət kimi necə deyirlər, bərqərar edəcəkdir və sözsüz ki, bu 2021-ci ilində ən böyük uğurlarından biridir. Düz bizim uğurlarımız çoxdur, elə hörmətli Musa müəllim də dedi, professorumuz da dedi ki, Qarabağda o müharibədən sonra... Xanım, indi bir məsələ də var, Zəngəzur məsələsi. Mən istəyərim, əzmərindən Zəngəzur məsələsini müzakirə eləyək. Əslində, Qarabağdan məcburi köçkünlərin vətənə qayıdışı, böyük qayıdışı prosesi başlayıbdı. Amma Qərbi Azərbaycandan qovulmuş azərbaycanlıların da bir haqqı var və onlar da öz vətənlərinə qayıtmaq istəyirlər. Bayaq söylədim Əlad xanım ki, əslində istiqamət ona doğru gedir ki, bu xalqlar bir-birinlə onsuz da qonşu yaşamalıdır. Zəngəzur məsələsi və Zəngəzur dəhlizi məsələsi nə dərəcədə əhəmiyyətlidir? Bax bu situasiyada. Zəngəzur məsələsi bizim milli həmrəyliyimizi təmin edən faktorlardan biridir. Mən ümumiyyətlə milli həmrəylik barədə də bir fikrimi demək istəyirəm. Buyurun. Təbii ki, milli həmrəylik hər hansı bir ideya, məqsəd uğrunda bütün xalqın birləşməsi deməkdir və tarixi inkişafın bütün dövrlər üçün əsas faktor olubdur. Həmrəylik. Yəni, xalqlar, millətlər həmrəy olanda imperiyalar yaranıb, bu həmrəylik pozulanda imperiyalar dağılıb.
Bunu tarixi təcrübədən bilirik. Və xarici düşmənlər də həmişə çalışıblar ki, bu imperiyaları yaradan, bu gücü, qüdrəti yaradan həmrəyliyi, birliyi pozsunlar, dağıtsınlar. Bunun üçün bütün vasitələrə əl atıblar. Xalqın içində həmişə həmrəy olmaq potensiyası olubdur. Belə bir potensial içində gəzdiribdir. Amma bu potensial o vaxt uğur qazanır ki, həm də ki, bu həmrəyliyi səmərəli istiqamətə yönəldə bilən lider olsun. Xatırladıram, 1988-ci il meydan hərəkatı var idi. Orada xalq necə möhtəşəm bir həmrəylik nümayiş elətdirirdi. Adi bir topxanada meşənin qırılmasına etiraz əlamət olaraq 1 milyon adam meydana toplaşmışdı. Amma bu həmrəyliyi lazım istiqamətə yönəldə bilən lider yoxudur. Ona görə bu həmrəylik haqlısız. Öz bəhrəsini verə bilmədi. Bizim işğal, 30 il işğal altında olan torpaqlarımızın azad olunması xalqımızın, yəni buna qarşı birləşmək, həmrəy olmaq potensialı həmişə xalqımızın içində olub və bu potensialı həyata keçirə bilən lideri Azərbaycan dövləti, Azərbaycan xalqı tarix səhnəsinə gətirdi. Yəni, möhtərəm prezidentimiz xalqın bu ideya, bu məqsəd uğrunda birliyini lazım istiqamətə yönəltməyi bacardı və 30 ildə xalqın içində olan bu həmrəylik potensialı bəli 44 günlük müharibədə dəmir yumruğa çevrilib düşmənin başına vuruldu. Yəni, bu 44 gündə Azərbaycan xalqı bəlkə də yüz illər boyu nümayiş elətdirə bilmədiyi bir həmrəyliyi nümayiş elətdirdi və xalqın həmrəyliyi, xalqla hakimiyyətin həmrəyliyi, xalqla dövlət başçısının, liderin həmrəyliyi bizim torpaqlarımızı işğaldan azad elədi. Sponsorlar: Minbərəkət Halal Neymət, İlhım Ədviyat. Sponsorlar: Minbərəkət Halal Neymət, İlhım Ədviyat. Azərbaycan mətbəxində ədviyyatların xüsusi yeri var. Ədviyyatların içərisində isə İlhım şirkətinin istehsal olan bax bu məhsullar xüsusilə seçilir. Müxtəlif çeşiddə, müxtəlif dadda və müxtəlif qablaşdırmada sizə əsl ədviyyatlar təqdim olunur. Bu ədviyyatların müxtəlif qablaşdırmaları var və siz də özünüzə uyğun, zövqünüzə uyğun bu qablaşdırmaları seçə bilərsiniz. Ən əsas odur ki, keyfiyyətinə tam təminat verilir. Xüsusi diqqətlə sizin üçün hazırlanır. İlğım ədviyyat möcüzəsidir. Bu möcüzə evinizdə olsun. Biz zəfər çaldıq və Qarabağ məsələsi tarixin arxivinə verildi. Amma bugün yenə xalqımızın həmrəyliyi ortadadır. Çünki işğal altında olan torpaqların bərpası məsələsi var, məskunlaşması məsələsi var. Və böyük qayıdışda da xalq həmin həmrəyliyi nümayiş elətdirir, bugün elətdirməlidir. Bu həmrəyliyi gələcəyə də daşımağın yollarından biri də bizim tarixi torpaqlarımıza qayıdışımızdır. Zəngəzura qayıdışımızdır. Göyçiyə qayıdışımızdır, İrəvana qayıdışımızdır və cənab prezident də çıxışlarında dəfələrlə bildirib ki, o torpaqlar bizim tarixi torpaqlarımızdır. Bizim soydaşlarımız öz dədə-baba ocaqlarına qayıtmalıdırlar. Və Zəngəzur məsələsi bizim böyük qayıdışımızdan sonra və böyük qayıdışımızın tərkib hissəsi olaraq gələcəkdə də xalqımızın milli həmrəyliyini təmin eləyəsi mühüm bir faktordur və biz bu yolda bu həmrəyliyi gələcəyə daşıyacağıq. Sevil xanım, bir məsələni sizdən soruşum. Baxın, bizim də üzərimizə, yəni kütləvi informasiya vasitələrinin, jurnalistlərin üzərinə düşən, mən elə belə demədim ki, dil dəyişib artıq. İndi yeni bir dönəm, yeni texnologiyalar və hələ ağıllı cihazları heç də ham ağıllı adamlar istifadə eləmir. Cihazlarımız ağıllaşıb, amma bəzi ağlını idarə edə bilməyən insanlar dövlətimizin əleyhinə, bu uğurların əleyhinə danışmaq istəyirlər və eləyirlər də. Əlbəttə, bu düşmən fəaliyyətidir, əlbəttə, bu düşünülmüş addımlardır. Necə müqavimət göstərək ki, bu həmrəlik sınmasın, dağılmasın?
İlk növbədə söyləmək istəyirəm ki, yəni əziz müəllimin fikirlərinlə mən razıyam ki, həmrəyliyin potensialından düzgün istifadə etmək lazımdır və onu düzgün yönləndirmək lazımdır. Əslində Ulu Öndər Azərbaycan müstəqilliyini qazandıqdan sonra, yəni Sovetlər dövründə bu çox çətin idi, bu cür diaspora formalaşdırmaq, Azərbaycan kənarında azərbaycançılıq məfkurəsini yaratmaq, inkişaf etdirmək, ona dəstək vermək, amma o ümumilikdə Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra və Ulu Öndər hakimiyyətə gəldikdən sonra onun gördüyü işlərdən ən böyüyü bəlkə də Azərbaycan diasporasının formalaşdırılması istiqamətində gördüyü bəli, çox böyük işlər idi. Və Ulu Öndər bunu çəkinmədən söyləyirdi ki, o hər zaman çalışıb ki, çox savadlı, ağıllı, vətəni sevən patriot insanlar xarici ölkələrdə yaşasınlar, onlar Azərbaycanı təmsil etsinlər və Azərbaycan diasporasını formalaşdırsınlar. Bu nəyə görə lazım idi? Təhdidlər hər zaman var. Yəni, bu texnologiyaların inkişaf etmədiyi bir dönəmdə də var idi və bu təhdidlərə sinə gərmək üçün həlbəttə ki, məhz Azərbaycanı sevən və Azərbaycançılıq ideyasını daşıyan insanların bir çevrədə birləşməsi çox vacib idi. Eyni zamanda bu, əlbəttə ki, Azərbaycanlıların müxtəlif cəmiyyətlərdə asimilyasiyasının qarşısının alınması baxımından da çox önəmli idi. Belə ki, inteqrasiya çox vacibdir. Yəni, xarici cəmiyyətlərdə yaşayan Azərbaycanlılar bu cəmiyyətləri inteqrasiya olunmalıdırlar. Amma onların asimilyasiyası əlbəttə ki, yol verilməz idi. Burada artıq beyinlərin yulması kimi problem, yəni onların Azərbaycana qarşı yönəlik siyasət aparmağı üçün istifadə olunması məsələsi var idi. Eyni zamanda biz hər zaman çalışırdı ki, Azərbaycanın simasını da xaricdə göstərə bilək. Bu günləri texnologiyaların inkişaf etdiyi bir dönəmdə təbii ki, bu işi aparmaq asandır. Müxtəlif istiqamətlərdə bunu təşviq etmək mümkündür. Amma biz başqa bir problemlə rastlaşırıq ki, bəzən bəli bu texnologiyaların imkanlarından ümumilikdə bu potensialın düzgün istiqamətə yönləndirilməsinin qarşısını almaq üçün istifadə edirlər. Və biz düşünürük ki, məhz Azərbaycan məfkurəsini möhkəmləndirmək üçün təbliğatın da möhkəmləndirilməsi çox vacibdir. Ümumilikdə xaricdə yaşayan azərbaycanlıları birləşdirən bir amal, əgər Qarabağ məsələsi idisə, yəni müstəqilliyimizi bərpa etdikdən sonra bizim qarşılaşdığımız ən böyük milli problem Azərbaycan torpaqlarının işğalı idi. Və biz bu ideya ətrafında birləşmişdik və bir mənalı deyə bilərik ki, ümumilikdə həmrəyirik bu fikirdə və heç bir azərbaycanlı torpaqlarımızın erməni işğalı altında qalmasını yəni dəstəkləməyib, hər zaman Azərbaycan torpaqlarının azad olunması üçün mübarizəyə hazır olduğunu ifadə eləyibdir. Və bugün bizi birləşdirən isə tamamilə başqa bir ideyadır, bu zəfərdir. Əlbəttə ki, Azərbaycan torpaqlarının işğaldan azad olunmasıdır və növbəti addımız artıq sülhün möhkəmləndirilməsi, zəfərimizin möhkəmləndirilməsi və böyük qayıdışımızın təmin olunmasıdır. Mən düşünürəm ki, bugün Azərbaycan diasporasının potensialından istifadə etmək lazımdır böyük qayıdışımızın tez baş tutması üçün. Burada əlbəttə ki, investisiyaların təşviq olunması, azərbaycanlıların bu ərazilərdə iqtisadi fəaliyyətə cəlb olunması çox vacibdir. Biz düşünürük ki, məhz milli amal uğrunda birləşən, onun ətrafında sıx mərkəzləşən qüvvələri bu ərazilərə dəvət edib, bundan sonra da müstəqilliyimizin möhkəmləndirilməsi istiqamətində istifadə etməliyik. Mən əslində 2022-ci il üçün hansı proqnozlarımız var, onları eşitmək istəyirdim. Sizin də seçicilərlə də görüşürsünüz, tüm prosesləri də izləyirsiniz. 2022-də məncə yeni zəfərlər olacaqdır. Kim nəyə ümidlidir? Buyurun. Yeçimən, müstəqilliyi bərpa edəndən sonra yalnız bir istəyimiz olub. Torpaqlar işğaldan azad edilsin. Bu məsələdə həmrəy olduq. İndi isə torpaqlar işğaldan azad olunandan sonra bizim bir məqsədimiz var. Oraları dirçətmək, infrastruktur yaratmaq və insanlarımızı dədə-baba torpaqlarına köçürmək. Deməli, həmrəylik anlayışı və bu siyasət bundan sonraki 10 illərdə və 100 illərdə də davam etməlidir. Və bunun arxasıca gələn nədir? Zəngəzur dəhlizi. Zəngəzur dəhlizinin açılması bütün türk dünyasının coğrafi baxımından birləşməsidir və bu da həmrəyliyin maddi təməllərini gətirib möhkəmləndirəcək. Mən burada bir neçə xüsusa diqqət yetirmək istəyirəm.
Biz 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi günü deyirik. Amma buna necə çətinliklə gəlib? Mən istərdim biz buna bir diqqət yetirək. Mən sənədlərlə söyləmək istəyirəm. Azərbaycan SSR Dövlət Təhlükəsizliyi Komitəsinin sədri, Allah rəhmət eləsin, Ziya Yusufzadənin Mərkəzi Komitəyə bir məktubu var. Yazır ki, artıq mitinglərin başlaması üçün şərait var. Və həmin mitinglər başladı. Söhbət 88-ci ildən gedir. Bəli. Mitinglər başladı, millət qalxdı ayağa. O meydan hərəkatı ayrı-ayrı şəxslərin fəaliyyəti deyildi. Bu millətin həmrəyliyinin fəaliyyəti idi. Onun arxasıca baxırıq. Bir neçə il sonra artıq həmin komitənin sədri azərbaycanlı olmayanda azadlıq meydanı, o vaxt Lenin meydanı adlanırdı. İran İslam Respublikasının bayraqları göndərilirdi. O meydanda dalğalanırdı. O mərkəz tərəfindən hazırlanmışdı və həmin hərəkata İslam fundamentalizmi damğası yapışdırılmaqdan ötürü elənmişdi. Mərkəz bunu gələcək strateji hədəfləri üçün eləmişdi. Sonraki proseslərə diqqət yetiririk. Sərhəddin pozulması bizim, yəni iki tərəfi var. Bir millətin, bölünmüş vətənin birləşməsi istəyi, idealı var. Obri tərəfdən mərkəzin həmin sərhəddin pozulmasına yenə İslam fundamentalizmi damğası, yarlığı vurması ilə bağlıdır. Bax, millətin üstündən bu ləkəni Mərkəzin vurmaq istədiyi ləkəni kim götürdü? İlk dəfə olaraq Ulu Öndər Heydər Əliyev götürdü. Naxçıvanda dekabrın 31-i Dünya Azərbaycanlılarının Həmrəylik günü kimi qəbul edildi, sonra Bakıda qəbul edildi. Baxın, görün, nədən söyləyirəm? Görün, bu günə, bax, sizin bu proqramınıza biz hansı çətinliklərdən keçib gəlmişik. Siz çox gözəl vurğuladınız, bizim zəkalı televiziya aparıcılarımızdan birisiniz. Çox sağ olun. Jurnallarla bağlı, Qobustan, Odlar Yurdu və başqaları dərgilərlə bağlı. 70-ci illərdə, bəlkə də bunu tamamlamaqdan ötürü vacibdir. Yəni, biz bu məsələyə, həmrəyliyə, təşkilatlar, siyasi partiyalar, qrup maraqları baxımından baxmamalıyıq. Təbiidir ki, Azərbaycan demokratik ölkədir, siyasi partiyalara olacaq, insanlar müxtəlifcir düşünəcəklər, amma qırmızı xəttə qədər, qırmızı xətt hamı üçün eynidir. O dövlət və milli maraqlardır, təkrar eləyirəm. O dövrdə Heydər Əliyev hansı usuldan istifadə eləyirdi və Sovet İttifaqının, məsələn, konkret söyləyirəm, Türkiyədəki səfirliyinin məlumatları nə idi? Məsələn, Türkiyədə azərbaycanlılar yaşayırdı, məlumatlar var. Onlar milliyyətçi idilər, komünist rejiminin, sovet sisteminin əleyhinə idilər. Amma o sistem şəraitində Azərbaycanda görülən işlərdən qürur duyurdular. Bununla bağlı sənədlər var, yəni səfirliyin mərkəzə göndərdiyi sənədlər var. Məsələn, mən ilk dəfə olaraq lider ifadəsini Heydər Əliyev haqqında həmin sənədlərdə oxumuşam. Türkiyədəki mühacirət nümayəndələri deyirdilər ki, Azərbaycanın liderliyində, Heydər Əliyevin liderliyində Azərbaycan irəli gedib, lider respublika olub, mərkəzdə belə mövqələri var. Geridə qalmış aqrar ölkəsindən inkişaf eləmiş ölkəyə. Sənayi aqrar ölkəsində çevirir. Və dövlətçiliyin saxlanılması. Və onun təməlləri ilə bağlı. Həmin dövrdə mühacirətin, bunu da söyləmək lazımdır. Zaman gəlib keçib artıq 50 ildən yuxarıdır. Həmin dövrdə xaricdə yaşayan mühacirət nümayəndələrinin, burada yaşayan qohumlarının bir çoxu xaricə göndərilirdi. Bu, sovet sistemi şəraitində idi. Bəllidir, nədir bu? Və göndərilirdi ki, siz gedin, başa salın, antisovet təbliğatda iştirak eləməsinlər. Onların arzuladıqları dövlət sistemdən, ideologiyadan asılı olmayaraq SSR tərkibində olsa da inkişaf eləmiş bir
Respublika var. Burada dövlət dili Azərbaycan dilidir. Əvvəlli əraziləri, sərhədləri var. Yəni niyə görə söyləyirəm? Bəzən biz deyirik ki, 31 dekabr gəldi, dünya Azərbaycanlıların bayramı, biz çıxdıq, bunu bayram elədi. Yox. Bu çox çətinliklərdən keçib gəlib. Və kim düşünürsə ki, cəmiyyətdə həmişə insanlar eyni cür düşünəcək. Bu yanlış bir şeydir. Təbii. Çünki burada yaranışdan insanlar fərqli düşünməlidirlər, amma hədəflər nədir? Hədəf torpaqlarımızın dirçəldilməsidir. Və bunun da təməlində nə durur? Bunun təməlində, baxın, biz keçdiyimiz bütün yola diqqət yetirək dövlətçilik tariximizdə. Bizim millətin inkişafının təməlində güclü dövlət və qüdrətli dövlət rəhbəri dayanır. Necə cənab prezidentimiz onu sübut elədi. Yəni bizim röyalarımızı, xəyallarımıza gəlməyəni gerçəkliyə çevirdi. Bu açıq söyləmək lazımdır. Dünənə qədər bizim hamımız arzulayırdık ki, görəsən iki kənd azad ola bilərmi? Bir rayon azad ola bilərmi? Bunu amma bugün bəziləri deyək ki, bu qələbənin üzərinə kölgə salmaq istəyirlər. Amma onlar düşünməlidirlər. Qonşu ölkələr var, başqa dövlətlərin maraqları var. Ona görə bizdə dövlət daim güclü olmalıdır. Və dövlət güclü olanda millət də güclünün yanında olur. Təbii ki. Həm də burada bir böyük məsələ var. Şuşanın mədəniyyət paytaxtı elan olması. Bu bizim həm də mesajımızdır bütün dünyaya ki, biz mədəniyyət gətiririk. Varvarlar kimi, barbarlar kimi dağıtmırıq. Biz viran qoymuruq şəhərləri. Biz elə işimizi mədəniyyətlə görürük. Bu çox böyük bir məsələdir. Bir şey deyim, əslində bu qələbə dünya mədəniyyəti yaradan Azərbaycan xalqının mədəniyyətinin barbar, vəhşi ermənli üzərində qələbəsi idi. Bu mədəniyyətin qələbəsi idi. Bəli, bu həm də onun mesajı idi. Azərbaycanlıların həmrəyliyi bu bizim hər zaman gündəmimizdə olacaq və bunu mütləq müzakirə etməliyik. Amma bir şey çox ciddi bir vəzifə durur qarşıdan. Qələbənin, zəfərimizin möhtəşəmliyini qorumaq, onun yeni nailiyyətlərini əldə etmək üçün çox ciddi işləməliyik. İş dayanmamalıdır. Siyasi sistemdə, xarici siyasətdə aydındır. Hədəflər bəllidir və bu iş də prosesdə gedəcək. Biz xalq olaraq, biz azərbaycanlı olaraq hər birimiz gündə bir saat həmrəy olmağı bacaraq. Vətənimiz üçün, dövlətimiz üçün. Üzərimizə heç nə düşmür. Sadəcə onun haqqında düşünək. Düşünsək, ürəyimiz də yanacaq, canımız da yanacaq. Bayramınız mübarək. Görüşərik. Sponsorlar: Min Bərəkət Halal Nemət, İlhım Ədviyat.